Kalbine koyan da bizi, sözümü bitiriyorum. Kalbine koyan da melekler gelir sorgu soruyor. Sözünün doğruluğun o meganda göreceksin. Kim özünü necesi ona bağlayabilirse, dinler hususi ektir olacak onun. Melekler gelecek, deyicekler bu Hüseyin kokusu verir, Hüseyin ektir gelir. Bundan ne soruşalım biz? Bunun suallarının cevabı Hüseyin'e məhəbbətindədir. Mələklər gələcək, təzim edəcəklər, imam sən gəlib tapışıracaq, deyəcək, bu məni sevənlərdən. Bundan şüz olmasın. Bundan şüz olmasın. Ən çətin məqamda əlindən tutur. İmam səndən istəyirəm bayram günündə əlimizdən tutsun. Dünyada əlimizdən tutsun, ahirətdə əlimizdən tutsun. Qəbrimizin əvvəl gecəsində o çətin gecədə dadımıza çatsın. Allahdan istəyirəm ki, neymətlərini əlimizdən almasın, amma neymətlərini əlimizdən alası olsa da Hüseynimizdən almasın. Çünki Hüseyni itirənin heç nəyə qalmır. Hüseynsiz heç nəyə mənası yox. Allah bizi dünyada və ahirətdə seyir-i şəhədə adam İmam Hüseyin Aleyhisselamdan ayrı sağlıq.